Dünyanı 7 möcüzəsi. 1. Çiçin İtsa. Kukulkan piramidası. Meksika ərazisində yerləşir. Qədim mayalılar tərəfindən tikilmiş abidədir. Tikilmə vaxtı klasik dövrün sonlarına təsadüf edir. 2. Misir ehramları. Misirdə yerləşir. Misir fironlarının şərəfinə tikilmiş abidələrdir. Tikilmə tarixi eramızdan əvvəl 3000-ci illərə aiddir. Burada misir fironları öldükdən sonra onları mumyalayıb saxlayırlarmış. 3. İskəndəriyyə mayakı. Eramızdan əvvəl 280-ci ildə qədim Misirdə Nil çayının deltasında inşa edilmiş qədim Yunanistanın ən böyük mayakı olur. Hündürlüyü 120-yə çatır. Onun zirvəsindəki daş köşkdə gəmilərə yol göstərmək üçün donqa qalanırmış. 15-ci əsrdə baş verən zəlzələdən sonra mayak tam dağılır. 4. Babilin asma bağları. Asma bağlar qədim şərqin ən böyük və ən zəngin şəhəri olan Babildə idi. Bu bağlar Midiya şahının qızı Semiramidanın şərəfinə salınıb. Babil sənətkarları sütunlar üzərində böyük bir bağ salmışdılar. İllər əsrlər keçdikcə asma bağlar zamanının faciəli hadisələrinə davam gətirə bilmir və Babil şəhərinin özü ilə birlikdə məhz olub gedir. 5. Rodos nəhəngi. Eramızdan əvvəl 3-cü əsrdə sərkərdə Demetri Rodos adasına hücum edir. Lakin Rodolular məğlub edə bilməmişdi. Buna görə də o ada sakinləri dünyanın ən böyük heykəlini qoymağa qərarı alırlar. 12 il ərzində 36 metrlik tunç heykəl düzəldirlər. Eramızdan əvvəl 225-ci ildə baş verən zəlzələ nəticəsində heykəl dağılır. Uzun müddət keçdikdən sonra heykəli hissələrə bölüb satmaq qərarına gəlirlər. 6. Zevsin heykəli. Eramızdan əvvəl 5-ci əsrdə Yunanistan ərazisində ucaldılıb. Heykəlin üst örtüyü qızıl və fil sümüyündən hazırlanır. Heykəli yerləşdiyi Olimpiya şəhərində ilk Olimpiya oyunları keçirilirdi. Uzun müddətdən sonra İstanbula gətirilən heykəl 462-ci ildə baş verən böyük bir yanğında məhz olur. 7. Artemida məbədi. Eramızdan əvvəl 600-cü illərdə qədim Yunanistanın Efes şəhərinə 127 sütun üzərində böyük Artemis məbədi inşa edilmişdi. Bu məbəd Yunan tanrısının adını daşıyırdı. 262-ci ildə qotların hücumu zamanı məbəd yandırılır və dağılır. 1803-cü ildə İngilislər məbədin qalıqlarını öz ölkələrinə daşıyırlar. Bu gün məbədin yeri boş bir bataqlığa çevrilib.